Vallahi elə uşaq deyil. Ancaq dərs ev, dərs ev. Ha yox, mən başa düşmədim. Demək istəyirsən ki, bizim uşağımız avaradır. Ay balam, çıxa bilmirik küçəyə. Hər tərəfdə, hər deşikdə, hər tində bir dənə zaklatka var. Polis bu yandan tutur, bunlar da göbələk kimi o tərəfdən pırtlayıb çıxırlar ortalığa. Da bunun qabağını almaq lazımdır. Nəsə bir şey eləmək lazımdır da. Uşaqlar heyifdir. Əldən gedir hamısı. Ay balam, qorxudan uşaqları bayırı oynamağa da buraxa bilmirik. Dalları canaq. Gözümüz elə onların üstündədir ki, birdən yad adam gələr nəsə verər onlara. Onsuz da sizin uşaqdır bizim uşağı zibilə salan. Yaxşı, biraz sakit olun. Ayşe edirəm, olmadı ki. İnspektorumuz Nazilə xanım dediyi kimi hər şey kontroldadır. Biz bundan ciddi məşğul oluruq və məsələ tez bir zamanda həll olunacaq. Narahat olmayın. Başqa suallarınız yoxdur ki? Çox sağ olun, gedə bilərsiniz. Nazlı xanım, məsələ çox ciddidir. Xahiş edirəm məktəblərdə profilaktikanı artırın. Baş üstə Növruz müəllim. Onsuz da hər həftə görüşlər keçirirəm. İnanın ki, o iten uşaqların əksəriyyəti məktəbin başını çoxdan buraxdılar. Dərslərdə getmirlər, valideynlər də onlarla maraqlanmır. İndi iş işdən keçəndən sonra ayılıblar.